Salam, Real Interview efirdədir. Azərbaycanın 44 illik Vətən müharibəsində qazandığı qələbə və Ali Baş Komandan İlham Əliyevin qətiyyəti şübhəsiz ki, dünyaya bir daha böyük bir model nümayiş etdirmiş oldu. Bu qətiyyət, iradə, birlik və həmrəylik modelidir. Bu məsələləri müzakirə etmək üçün hazırda biz ATƏT-in Minsk qrupunun keçmiş həmsədri, Azərbaycanda Amerika Birləşmiş Ştatlarının keçmiş fövqalıqda və səlahiyyətli səfiri Metio Braizerlə söhbət eşidəcəyik. Mr. Braizer, hello. Salam, günaydın. Thank you so much Mr. Braiser uh, I want to ask you about the, uh, exactly again جناب برايزا the... ilk növbədə Azərbaycanın böyük qələbəsinin yekunları və prezident İlham Əliyevin rəhbərliyi ilə əldə edilən qələbənin Cənubi Qafqaz regionundakı rolundan danışaq. Biz burada liderlik keyfiyyətlərinin həm regionda, həm də dünyada qazandırdığı üstünlüklərlə bağlı şəhrinizə eşitmək istərdik. In this region and in the world Yeah, well, well first of all, you know, I know his his birthday is uh Azərbaycan xalqına gələcəkdə sülh və tərəqqi arzu edirəm. Belə ki, Azərbaycan vəziyyəti öz əlinə alaraq öz müqəddəratını özəllətmiş və beynəlxalq ictimaiyyətin yerinə yetirmədiyi BMT təhlükəsizlik şurasının qətnamələrini özü yerinə yetirmişdi. İndi o bir rəhbər kimi Azərbaycan və Ermənistan xalqının Dağlıq Qarabağda bir araya gəlib yaşamasına imkan yaratmaq şansı qazanmışdı. Ümid edirəm ki, prezident İlham Əliyevin rəhbərliyi təkcə 2-ci Qarabağ müharibəsi zamanı deyil, gələcək fəaliyyətində də buna imkan yaradacaq. Mən prezident Əliyevi uzun illərdir tanıyıram. Xüsusilə o prezident olandan sonra daha yaxından tanıdım. O Azərbaycan xalqının öz işğal olunmuş ərazilərini geri qaytaracağı fikrindən heç zaman başınmamışdı. Danışıqlar masasında da o öz liderliyini göstərərək danışıqlara imkan yaratmışdı. Mən Minsk qrupunun həmsədri olan zaman Biz birlikdə çalışırdıq. Bu böyük nailiyyət idi. Detallar heç vaxt yekunlaşmamışdı. O uzun illər Azərbaycanda hərbi islahatlar keçirmiş və müdafiə xəttini gücləndirmişdi. O həmçinin Türkiyənin ikinci Dağlıq Qarabağ müharibəsində belə həlldici rol oynamasına nail olmuşdu. Məs Ermənistanın baş naziri Paşinyan Azərbaycanı müharibəyə təhrik etmişdi. Azərbaycanın bu qələbəsi əlbəttə ki, Azərbaycan tarixində böyük qələbədir və mən inanıram ki, əvvəldə səsləndirdiyim arzular həyata keçsə, bu həm də Azərbaycanın böyük diplomatik qələbəsi olacaq. Beləliklə Azərbaycan və onun rəhbərliyi beynəlxalq ailəmdə xoş məramlı nüfuzu qazanıb, çünki Dağlıq Qarabağın erməni sakinlərinə geri qayıdıb yaşamaq hüququ verilib. Kəlbəcərdən köçədən ermənilərə həmin əraziləri etmək üçün əlavə 10 gün vaxt verildi. Bütün Azərbaycan xalqı üçün böyük əhəmiyyətə malik olan Şuşa şəhərinin işğaldan azad edilməsindən sonra o müharibəni dayandırmışdı. O Azərbaycanın hərbi gücünü döyüş meydanında sübut etmişdi. Lakin Azərbaycanda bəzi qüvvələrin istədiyi kimi müharibəni davam edib bütün torpaqları hərbi yolu ilə almağı seçməmiş. Bununla da yüzlərlə, hətta minlərlə insanın həyatını qorumuşdu. O Ermənistan və hətta Fransadakı Azərbaycanın ermənilərin etnik təmizləmə siyasətinə həyatı keçirdiyi barədə obligata tamamilə son qoymuşdu. Bu əlbəttə ki, böyük rəhbərlik idi. Sir, hörmət edirəm, gəlin bu qələbədə xalq hakimiyyət birliyi modelindən danışaq. Çünki Azərbaycan xalqı İlham Əliyevin ətrafında sıx birləşərək bunu dünyaya nümayiş etdirmiş oldu. President and the people I I don't understand. I just I think I just answered that. Yeah, I I just answered that. Mən demən artıq bu suala cavab verdim. Prezident Əliyev xalq arasında çox sevilir. Hətta ölkədəki müxalifət belə müharibə zamanı onu dəstəkləmiş. Onun yanında olduğunu bəyan etmişdi. Lakin bəzi insanlar müxalibətin bitdiyindən məyus olmuşlar. Yaxşı olardı ki, onlar könüllü olaraq müharibəyə qoşulub əlinə silah olardı. Evdə, işdə rahat oturub müxalifəti təbliğ və tərənnüm etmək olduqca asandır glorify war when you're comfortably sitting in your home or in your office rather than on the front lines. Qarabağ regionunun bərpası ilə bağlı İlham Əliyevin rəhbərliyi ilə bir sıra işlər həyata keçirilir. Bu yöndə bir sıra ölkələr və xarici şirkətlərlə müqavilələr bağlanması nəzərdə tutulur. Burada Qarabağın yenidən qurulması, tikinti, infrastruktur məsələləri prioritet təşkil edir for the restarting of Karabakh lands for the building their new infrastructure and another I I think as I just said Men qeyd etdim ki prezident Əliyev Azərbaycan üçün humanis yolla davranan mövqe yaratmışdı Ümid edirəm ki, belə böyük yenidənqurma işlərinə beynəlxalq və maliyyə şirkətləri cəlb olunacaq. Azərbaycan hökuməti işğal altından azad edilmiş ərazilərdə yenidənqurma işlərini yüz milyonlarla dollar məbləğində qiymətləndirir. Düşünürəm ki, Azərbaycanın beynəlxalq ictimaiyyətin yardımına ehtiyacı olacaq. Beynəlxalq şirkətlər bu işdə iştirak edəcək. Xüsusilə bu işlərdə Türkiyə böyük kömək göstərəcək. Prezident Erdoğan möhtəşəm paradda iştirak etmək üçün Azərbaycana səfər edən zaman türk şirkətlərinin yenidən qurma işlərində əsas iştiraki ilə bağlı belə bir razılaşma imzalamışdı. Əlbəttə ki, bu çox yaxşıdır. And my last question. Siz 2 ay bundan əvvəlki müsahibəmizdə suala cavab vermişdiniz. Mənim sonuncu sualım da elə eyni olacaq. Azərbaycan son hadisələrdən sonra Cənubi Qafqazda nələri dəyişdi? Həm siyasi, həm iqtisadi, həm də hərbi cəhətdən. Yəni son 1 ay ərzində baş verən hadisələrə dair əlavələriniz varmı? Political, military and economical situation, sir. Well, I think you've already seen the change. It's it's massive change. Uh <laughs> Düşünürəm ki, bu böyük dəyişiklik olacaq. Ümid edirəm ki, vəziyyət stabil olacaq. Ərazilərin minalardan təmizlənməsi prosesi davam edəcək. Hökumətin qiymətləndirilmələrinə görə bu proses 3 il davam edəcək. Yalnız bundan sonra öz ərazilərindən didərgin düşmüş vətəndaşlar doğma torpaqlarına qayıda biləcəklər. Düşünürəm ki, orada çox fəal işlər gedəcək. Qeyd etdiyim kimi, Azərbaycan fəal şəkildə beynəlxalq və maliyyə dəstəyini bura cəlb edəcək. Minsk qrupu çox zəif mövqedədir. Məncə o daha fəaliyyət göstərməyəcək ya da Dağlıq Qarabağla bağlı bəzi məsələlərdə ticarət, sərmayə qoyuluşu. Dağlıq Qarabağın erməni sakinlərinin geri qayıdıb, təhlükəsizliyi yaşamasını təmin etməkdə danışıqlar aparmaq üçün başqa platformalarda öz fəaliyyətini davam etdirə bilər. Ermənlərin geri qayıdıb bu ərazilərdə yaşaması eləcə də Azərbaycanlıların Xankəndində ermənlərlə mehriban qonşu kimi yaşamasını təmin etmək Azərbaycanın həqiqətən böyük qələbəsi olacaq və onu beynəlxalq ictimaiyyətə çevirəcək. Böyük dəyişikliklər olacaq. President İlham Əliyev dedi ki, Qarabağ problemi artıq həll olunub. Exactly. And yes, obviously. Yeah. And the the conflict is resolved. Azerbaijan recovered its seven territories. Mən artıq qeyd etdim ki, münaqişə həll olunub. Azərbaycan işğal altında olan torpaqlarını işğaldan azad edib. Dağlıq Qarabağın statusu məsələsi artıq danışıqlar masasında deyil. Belə bir məsələnin yenidən müzakirə olunması gözlənilmir. Mənim bildiyimə görə, Dağlıq Qarabağ münaqişəsi artıq həll olunub. Güvəcə biz həmsədrlərin, sonra Ermənistan prezidenti Sarkisyan və Azərbaycan prezidenti İlham Əliyevin 2019-cu ilin yanvarında qəbul etdiyi Madrid prinsiplərinə əsaslanaraq həll olunub. Əgər Madrid prinsipləri həm prezident Əliyev, həm də Sarkisyan tərəfindən məqbul hesab edilirsə, o zaman buna əsaslanan 9 Noyabr razılaşması da ədalətli hesab oluna bilər. Which is essentially those basic principles is fair as well. So I think it'll be a lasting settlement. Thank you so much sir. Thank you. Okay, I can go. Thank you. Bye-bye. Your points. Thank you. Kədədək ki, bizimlə bağlantıda Azətin Miss qrupunun keçmiş həmsədri Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş fövqəladə və səlahiyyətli səfiri Matthew Braize idi. Salamat qalın.